Hə dostlar, deməli burada münasib qiymətə bir Jaguarımız var. Məşhur deyilsin 2.2 dizel. Bax 2.2 dizel mühərriki var. Mexanikadır, 2006-cı ildir. Cəmisi neçəyə? 2700 dollara satılır. Bax burada. Avropadan gəlib avtomobil. Ümumi olaraq göstərən qəşəng vidda avtomobil. 2700 dollar əzizim. Nə düşür bu qiymətə? Heç nə. Bir dənə bunun salonu var. Əjdahadır. Bəzi qapısı açıq olsaydı. Full bir şeydir de, yani kayıflı bir şeydir, rahat bir maşındır. Çok böyle, necə deyim, böyle ürəyini isteyen bir maşındır. Bunlar çok rahat olur, çok. 2-2 dizel, operatorumuz bir tane buradan yakından göstersin. 2-2 dizel, o məşhur dilleri 2-2 dizel, 2-2 bak. Bu da o 2-2 dizellerle. Görürsünüz mü? Çok böyle güzel maşındır, qiymətdə münasibdir. Üstüne de bakıram ki, öyle ciddi, əziyi, batığı yoxdur. İndi sual vereceğiz ki, elbim ve 2-2'nin gömrük rəsmiləşdirilməsi təqribən nə qədər olar? Deməli, 2006 dizel Optima göndermiştim. Onda gömrük rəsmiləşdirilməsi haradasa çıxdı. Belə deyim, 2 motora çıxdı haradasa. Nə qədər çıxmışlar Allah'ın? 8000 manat var. Bunda da 8,5 olar gömrük rəsmiləşdirilməsi. Nömrəli falan da 8,5 olar fikirləşirəm. Maşında qiyməti 2700 dollar. İndi özünüz hesablayın. 2700 dollar və 8500 manat. Çox insafsız bir dünya. Təsəvvür elə, Gürcistanda olsaq bu maşını rahatlıqla 2500 dollar sayıb bu dəqiqə alıb aparmaq olardı. Amma Azərbaycanda gərək bunun üstünə 8500 manat da qoymalısan ki, üstünə Azərbaycan nömrəsi bağlayıb sürəsən.